Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Opera ve Balet Teatrının solisti, Beynəlxalq Opera Festivallar laureatı, Azərbaycanın xalq artisti, Prezident mükafatçısı, Baş Opera müğənnisi Əli Əskərov 60 yaşında dünyasını dəyişib. Oxu24.com xəbər verir ki, bu barədə APA'ya onun sənət dostları məlumat verib. Allah rəhmət eləsin.